Bugün Səbali rayonunda Qələbənin 100 günlüyünə həsr olunmuş ağac əkmə aksiyası keçirildi. 44 günlük vətən müharibəsinin zəfər günündən 100 gün ötdü. 100 illər ötsə belə heç vaxt unudulmayacaq qəhrəmanlarımızın, şəhidlərimizin xatirəsinə elə şəhid ailələri ilə birlikdə müxtəlif növ ağac tinglər əkildi. Tədbir Azərbaycan Gənclər və İdman Nazirliyi, Ekoloji və Təbii Sərvətlər Nazirliyinin dəstəyi və Səbail rayon icra hakimiyyəti, Bakı Şəhər Gənclər və İdman Baş İdarəsi, Davam Gənclər İctimai Birliyinin təşkilatçılığı ilə keçirildi. Ümumilikdə aksiya zamanı şəhid ailələri ilə yanaşı 150-dən çox fəal gəncin iştirakı ilə 200-dən çox ağac tinglər əkildi. Bizim qələbəmizin 100 gününə həsr olunub. Bugünkü aksiya bildiyiniz kimi Səbail rayon icra hakimiyyəti, Gənclər və Mədəniyyət Nazirliyi, Davam Gənclər Hərəkatı ilə birgə təşkil olunmuş bir aksiyadır. 100 günə həsr olunmuş, qələbəmizin 100 günə həsr olunmuş aksiyada biz ağac əkməni bugün keçirdik. Amma ən əsası, ən özəlliyi bu idi ki, bugünkü aksiyada məhz Səbail rayonunda yaşayan şəhid ailələr də iştirak edir və ən gözəl bir haldır ki, məhz o ailələr, bizim əzizlərimiz, analar, atalar, şəhid ailələri bu ağacları əkdilər. Qarabağımızı, işğal altında olan torpaqlarımızı işğaldan azad edilməsində bugünkü gün məhz canı və qanı bahasına şəhidlərimizin hesabına biz buna nail olduq və bu ağac əkmə aksiyası həm rəmzi mənası daşıyır, hər bir ağac vasitəsilə biz çalışdıq bir şəhidimizi yad etmiş olaq. Eyni zamanda da bu kimi layihələr davam edəcək. Bu günləri onlayn şahmat turnirləri şəhidlərin xatirəsinə həsr olunub. Bu günləri Gənclər İdman Nazirliyi və bir sıra digər nazirliklərin birgə müştərək layihələri keçirilir və gənclərimizin bu günləri olimpiya çempionlarımızın, dünya çempionlarımız buradaydı. İdman federasiyalarımız, ekologiya nazirimizin rəsmiləri hamımız bir olaraq çalışdıq bu layihələri eləyək və davam Gənclər İctimai Birliyi ilə birgə bizim bu kimi layihələrimiz yenə də olacaq. Davam Gənclər Hərəkatı həm də vətən müharibəsi dövründə yaranmış bir gənclər hərəkatıdır, gənclər təşkilatıdır və bugün həm də bizim yaranmağımızın 100 günüdür. Biz qeyd edək ki, müxtəlif səhbili, vətənpərvəri layihələri həyata keçirir, bu da onlardan biridir. Düşünürük ki, vətən uğrunda canından keçən bizim şəhidlərimiz, bizim igid övladlarımızın, igid oğullarımızın hər bir ağacla, belə deyək, bir torpaqdan can alaraq yenidən dirilməsini mesajına vermək istəyirik. Bugünkü ağac əkmə aksiyası elə bil ki, onların adlarını daha da əbədləşdirdik. Onları əbədləşdirmək üçün bu lazım idi. Yəqin biz gözləyirdik, nəsə gözləyirdik, oldu. Sağ olsunlar, minnətdarıq hər kəsə. Onu da qeyd edək ki, aksiya ilə yanaşı gənclər tərəfindən uzunluğu 10 metr, eni 20 metr olan bayraqla flash mob da keçirildi.